25 min dollarlıq maşın 7-8 ildən sonra 5 min dollar satılsa böyük şeydir. 7-8 ildən sonra nə baş verəcək hibrid, elektrik və plug-in hibrid avtomobillərə? 20 il, 30 il, 10 il gedəcək batareyka yoxdur. Yəni, deyirlər ki, yeni batareykalar çıxacaq, bəs bu 10 il gedəcək. Qardaşlar, elə deyil, sizcə bu məntiqlidir. Məntiqli deyil axı. Siz elə bilirsiniz ki, bir dənə orada batareyka var və neçəyə alın. Bax, bu neçəyə söhbəti çox vacib. Niyə? Hibrid və elektrik avtomobillər 7-8 il sürdükdən sonra satışı necə olacaq, amortizasiya dəyəri və s. Və yaxud satmaq istəməsə, maksimum uzun müddət sürüb sonra utilizasiya etmək nə dərəcə sərfəli və ekoloji cəhətdən zərərsiz olacaq? Belə bir sual qardaş verib bizə. Deməli, 7-8 ildən sonra nə baş verəcək hibrid, elektrik və plug-in hibrid avtomobillərə? Sərfəlilik məsələsinə gələndə gözəl insan, sərfəli olmaq üçün gərək ki, onu sən özünə uyğun, yəni istifadəyə uyğun hesablayasan. Əgər siz bu cür avtomobilləri 500 min kilometr sürəcəksinizsə, 5-7 il ərzində, o zaman bu, əlbəttə ki, sərfəlidir. Yox, əgər 5-7 il ərzində bu cür avtomobilləri 50 min sürəcəksinizsə, o zaman əlbəttə ki, sərfəli deyil. Yəni, bu cür avtomobillər, ümumiyyətlə, elektriklə bağlı olan avtomobillər 7-8 illikdir. Bax, bu telefonu görürsünüz, məsəl üçün də tutaq ki, son model bir telefon, məsələn deyirəm. Bu telefonu alanda biz, Android sistemli bir telefondur, alanda biz bunu 8 il istifadəsinə hesablayırıqmı? Hesablamırıq. Nəyə görə? Çünki 3-4 ildən sonra bunun akkumulyatoru, bunun ekranı, bunun nə bilim proqram təminatı, bunun o həmin dövrə uyğun GSM operatorlarının dəstəyi və s. və ələxir bir sürü şeydə fəsad çıxmağa başlayır və normalda ona görə də telefonları adətən tam sağlam bizə xidmət eləsinlər deyə biz 2-3 ildən bir dəyişməyə meyilli oluruq. Amma məsəl üçün, indi düşünək ki, mən bunu deyirəm, yox, mən bunu 5 il istifadə eləyəcəm. Tutaq ki, 5 ildən sonra gəlirəm mən bunu, indi deyirəm ki, mən bunu saxlayacam. Akkumulyatorunu dəyişdirirəm, ekranını dəyişdirirəm. Korpusunu da yeniləyirəm. Sizcə bu məntiqlidir? Məntiqli deyil axı. O anda bu köhnə telefona elə bir qiymət deyəcəklər ki, mən onda deyəcəm ki, gedib onunla təzə telefon alıram da. Bax, bugün dünyadakı avtomobil trendi artıq bu yöndə inkişaf eləyir. Əvvəllər belə bir şey var idi. Biz əvvəl nə sürürdük? Sovet istehsalı olan avtomobillər, düzdür? 60-70-ci ildən gələn avtomobil, babanın avtomobili nəviyə, oğula çatırdı, onlar da sürürdü. Niyə? İstehsal dəyişmirdi, standartlar dəyişmirdi. O zapças var idi, maşın da elə həmin maşın buraxılır deyə o zapçasdan ona yığırdılar və salam, qutardı, getdi. Amma indiki müasir dünyamızda iş gedir artıq mexanikaya yox, elektronikaya. Elektronikada isə 20 il, 30 il, 10 il gedəcək batareyka yoxdur. Yəni, deyirlər ki, yeni batareykalar çıxacaq, bəs bu 10 il gedəcək. Qardaşlar, elə deyil. O bütün o maşında siz belə çox qəlbə bir fikrə qulluq edirsiniz. Siz elə bilirsiniz ki, bir dənə orada batareyka var. Orada o qədər çox elektronik bloklar var, kontrollerlər var, kabellər var ki, onların da ömrü 7-8 illikdir. Axı, bir kabel uzun müddət yüksək voltaj altında işləyəndə zərər görür. Yəni, məsələn, evinizdə də görürsünüz ki, hansısa kabel zərər görüb, gedib onu dəyişdirirsiniz. Düzdür, demirsiniz ki, yox, mən bunu 10 il bundan qabaq dəyişmişəm, bu bundan sonra 50 il də gedəcək. Görsən, çürüyür, görsən, zərər görür, görsən ki, nə isə bir yanma baş verir, o kabeli təzədən dəyişsən. Elektromobildə də belədir. Yəni, bütün elektronik hissələr, batareyka daxil, eyni zamanda bloklar və tənzimləyicilər hamısı 7-8 ildən sonra dəyişəcək. Sizcə 7-8 ildən sonra bunu dəyişmək ağla batandı mı? Necə ki, telefonda. Ağla batan deyil. Ona görə də biz bunu dəyişməyəcəyik. Növbəti 7 illik, 8 illik dövrlərdə siz açın aydın görəcəksiniz ki, avtomobillər 7-8 illik istismar üçün nəzərə tutulacaq. Bunu siz ona görə də bugündən qərar verməlisiniz ki, mən bu maşını alım, sürüm və neçəyə alım. Bax, bu neçəyə söhbəti çox vacibdir. Niyə? Bir şey ki, 7-8 ildən sonra bu artıq öz borcun yerinə yetmiş olacaq. Bəli, gedəcək. Deməyim ki, getməyəcək, amma bunu yığmaq məsələsi olmayacaq. Və bu yığmaq məsələsi də olmayanda siz bunu satmağa məcbur qalacaqsınız. Satanda bu hələ də işləyəcək, sadəcə çox aşağı bir dəyərə sahib olacaq. Məsəl üçün, 25 min dollarlıq maşın 7-8 ildən sonra 5 min dollar satılsa böyük şeydir.
Yəni bunu bu cür satılacaq, inanıram ki, o qiymətə istər-istəməz müxtəlif niyyətlər üçün, qısa məsafələr üçün alıb sürəcəklər. Amma yenə də siz nəzərə tutun ki, 20 min dollar 7 il ərzində siz ildə 3 min dollar təqribən bunu hesablamalısınız ki, artıq bu sizin cibinizdən gedir. Nə tür ki, biz telefonu alırıq 1000 manata, 2000 manata, 3000 manata, 2 il, 3 il maksimum. Sonra biz bunu tulluyuruq, tullamaq səviyyəsində olur da. Yəni ki, bəli, bunu işlənmiş kimi satırıq, neçə satırıq? 500-600-ə maksimum. Yenə də biz o 2000, 3000 manatlıq telefonda 2500 manat itiririk, hər ilə düşür. Tutaq ki, 800 manat. Bu bizim telefonda itkimizdir. Bax, artıq maşın da belədir. Yəni maşında da belə olacaq. İstəyirsən al, istəyirsən alma. Bunun şərti budur. Müasir dünyada elektrik, elektronik və eyni zamanda elektrik enerjisi ilə işləyən avtomobillərin şərti budur. 7-8 ildən sonra mənasızdır yığmaq, amma yığmaq mümkündür. Bu qədər. Sağ olun.